11-ci Bakı Qlobal Forumu öz işinə başlayıb. Forumda 70-dən artıq ölkədən 350-dən çox qonaq iştirak edir. Bosniya və Hersegovina rəyasət heyətinin sədri Zelka Çivyanoviç bildirib ki, Bakı Qlobal Forumunda mövqeylər fərqli ola bilər. Ancaq müzakirələr mövqeyləri yaxınlaşdıra, qarşılıqlı hörməti təmin edə bilər. Bir daha Bakı Qlobal Forumunda iştirakə şərait yaradıldığına görə təşəkkür edirəm. BMT baş katibinin siyasi məsələlər üzrə müavini Guy Ryder İsrailin Həmasa qarşı əməliyyatından söz açıb. Onun fikrincə bu fəlakətdir. Sudanda da problemlər yaranıb. Parçalanma hərbi qüvvədən istifadə etməklə yol verilməzdi. BMT baş katibi dəfələrlə bəyan edib ki, dağılıcı xətləri aradan qaldırmalıyıq. Aydındır ki, dünya dəyişib. Biz qütblü dünyaya getməliyik. 2030-cu ilə qədər gündəlik müzakirə edilib. Dünya ictimaiyyətinin əsas böhranları aradan qaldırması çox vacibdir. Buna görə qlobal kontakt sazişi təklif olundu. Qlobal sazişin imzalanması vacibdir. Bu rəqəmsal parçalanmanın texnologiyalardan qeyri-düzgün istifadəni də aradan qaldırar. Binəli Yıldırım bildirib ki, Bakı Qlobal Forumu ənənəvi xarakter daşıyır. Çox yaxşı haldır ki, Antalya Forumundan sonra Qlobal Forum Bakıda keçirilir. Antalya Forumunda bir sıra qlobal problemlər müzakirə olundu. Bakı Qlobal Forumunun əsas mövzusu olan parçalanmış dünya bizim üçün əsas problemdir. Artan qlobal çağırışlar, xüsusən dünya nizamının pozulması çağırışları qarşısında birgə çalışmalıyıq. Rusiya-Ukrayna müharibəsi artıq 3-cü ilə keçir. Onun nəticələri dünyanın müxtəlif yerlərində özünü göstərir. Türkiyə də bu münaqişənin dinc yolla həllinə çalışır, o bildirib. Binəli Yıldırım qeyd edib ki, nəhayət Qarabağ bölgəsi işğaldan azad edilib. Sülh və Cənubi Qafqaz regionunun çiçəklənməsi təmin edilməlidir. Orxan Aslan, Fuad Sadıqov, Arif Əliyev, APA TV.